Mən sizə Süleyman Ələsgərovun həyatından çox maraqlı bir hadisə danışmaq istəyirəm. Bir müddət, daha dəqiq desəm, 4 ilə yaxın Süleyman Ələsgərovu Azərbaycan televiziyasına buraxmadılar. Süleyman Ələsgərov indiki bizim müasir dillə desək, zapretdə idi. Rəsmi dillə desək, qadağada idi. Bəli, belə insanlar da olub ki, hansı ki Süleyman Ələsgərova paxıllıq edib, Süleyman Ələsgərovun o yaxşı işləri gözləri götürməyib. Anonim məktublar əsasında, böhtan, şər əsasında Süleyman Ələsgərova qadağa etdilər televiziyada. Hətta iş o yerə gəlib çatdı ki, onun bütün titullarını əldən almaq istəyirdilər. Konservatoriyada böyük bir kollegiya keçirdilər. Qabaqçadan yazılmış bir ssenari ilə və orada hamı durub Süleyman Ələsgərovu pisləməli idi. Amma musiqi aləmində elə bir insan yox idi ki, Süleyman Ələsgərov ona cüzi də olsa yaxşılıq eləməz. İndi bir çox böyük bizim sənətkarlarımızın Azərbaycan ümumiyyətlə sənətində, mədəniyyətində mövcudluğu məhz Süleyman Ələsgərova görədir. Çünki harada istedadlı insan görərdi, rayonda, kətdə, Bakıda gətirərdi. İstənilən köməkliyi onlara göstərərdi və bunu həyatının axırına kimi edərdi. Bilirsiniz, həmin o iclasa qayıtmaq istəyirəm. Hər kəsən orada durub, bir dəxə qeyd edirəm ki, Süleyman Ələsgərov haqqında çox pis söz danışmalı idi. Amma iş o yerə gəldi, çatdı ki, hər yerindən duran Süleyman Ələsgərovun yaxşılığından danışdı. Biri dedi ki, məni işə düzəldib, o birisi dedi ki, imtihanda kömək eləyib. Digəri dedi ki, babamın repressiya qurbanı olmuş babamın cəsədini Sibirdən gətizdirib Bakıya və s. Məhz bu səbəbdən Süleyman Ələsgərovun bütün titulları əlində qaldı. Bəs bu səbəbdən Süleyman Ələsgərova heç nə ilə bilmədilər və illər keçdi, haqq ədalət öz yerini tutdu. Haqq ədalət öz yerini tutdu, Süleyman Ələsgərov yenidən televiziyaya qayıtdı, yenidən onun əsərləri televiziyada səsləndi. Amma mən özüm bunu başa düşürəm ki, nə böyük çətinlikdən keçib bu insan, nə qədər bu insan o qəlbində olan o çətinliklərin hamısını gizlədib, danışmayıb. Mən uşaq idim. Anam bunu mənə danışanda, onun gözü yaşla dolanda mən başa düşürdüm ki, doğrudan da böyük haqsızlıq ediblər Süleyman Ələsgərova qarşı. Amma yenə də onun iradəsi, onun böyüklüyü, onun o, belə deyək, cəsarəti heç kimi imkan vermədi ki, Süleyman Ələsgərov sınsın və bu günləri onun əsərləri artıq qızıl fondumuzdadır. Bugün onun əsərləri artıq yeni nəslin ifasında biz eşidirik. Və bir daha, Nana xanım, sizə təşəkkürümü bildirirəm. Mənim üçün bir daha qeyd eləmək istəyirəm, çox məsuliyyətli bir verilişdir bu. Məsuliyyətli bir layihədir.